3 may Ümumdünya Mətbuat Azadlığı günüdür. Mövzumuzu davam etdiririk. Son illər mətbuat azadlığının pozulması ilə bağlı ən çox səslənən tənqidlərdən biri də müstəqil jurnalistlərin ölkədən çıxışına qoyulan qadağa ilə bağlıdır. 3 ildir bu qadağa ilə üzləşənlərdən biri də yazar Rasim Qaracadır. O deyir ki, Meydan TV-nin saytında dərc olunan 2 məqaləsinə görə 3 ildir ölkəni tərk edə bilmir. Yəni ixtisas olaraq jurnalistəm, bizim vəzifəmiz məqalə yazmaqdır, yəni mətbuatda öz yazılarımızı yerləşdirməkdir. Yəni belə bir ayrı seçkili və bir saytda yayınlanmış olmasından dolayı bir yazara məhdudiyyət qoyulması, o yazar ki, yəni bilavasitə, yəni ki, ədəbiyyat işlərinə məşğuldur və heç bir siyasi fəaliyyətim yoxdur mənim. Yəni bunlar hamısı absurddur, ölkədəki bu azad söz mühitinin nə qədər azal mənzərədə olduğunu əks etdirməkdədir. Rasim Qaraca mayın 2-sində ölkə prokurorluğuna müraciət edib, ölkədən çıxışına qoyulan qadağanın götürülməsini istəyib. Meydan TV-də yazıları çap olunan ondan çox müstəqil jurnalist belə səfər qadağası ilə üzləşib. Respublika prokurorluğu qoyulan qadağanı Meydan TV-yə qarşı başlanmış cinayət işi ilə bağlayır. Meydan TV-nin rəhbəri Emin Milli bildirir ki, hakimiyyətin istəmədiklərindən yazıb ölkə rəhbərliyini tənqid edən yazılara görə hədəfə gəliblər.